Ölkəyə 60 kiloqram narkotik maddə gətirən 2 narkokuryer saxlanılıb. Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin həyata keçirdiyi sonuncu əməliyyat zamanı 60 kiloqram narkotik vasitə qanunsuz dövriyyədən çıxarılıb. Abşeronda keçirilən tədbir nəticəsində əvvəllər məhkum olunan 30 yaşlı Ülvi Məmmədov saxlanılıb. Ondan 32 kiloqram tərkibi psixotrop maddələrlə zənginləşdirilən marixuana və bir ədəd elektron tərəzi aşkarlanıb. Saxlanılan şəxs narkotiklərin İran vətəndaşı Hacı adlı şəxs tərəfindən Xəzərdənizindən qaçaqmalçılıq yolu ilə göndərildiyini və Sabunçu rayonunda əldə etdiyini bildirib. O, narkotiklərin qalan hissəsini Abşeron rayonu ərazisində gizlətdiyini qeyd edib. Polisin keçirdiyi təxirə salınmaz əməliyyat texniki tədbirlər zamanı narkotikləri gizlədilən yerdən götürən 23 yaşlı İlkin Musabəyev də qısa zamanda tutulub. Bu şəxsdən narkotiklərin qalan hissəsi 28 kiloqram tərkibi psixotrop maddələrlə zənginləşdirilən marixuana aşkarlanıb. Hər iki şəxs narkotikləri maddi qazanc əldə etmək məqsədi ilə ayrı-ayrı ünvanlara çatdırmalıymışlar. Saxlanılanlar ölkə ərazisində narkotiklərin qanunsuz dövriyyəsini təşkil edən əsas şəxslərdən olublar. Faktla bağlı cinayət işi açılıb, saxlanılan şəxslər barəsində isə məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Əməliyyat istintaq tədbirləri davam etdirilir.